2024-cü ilin 7 fevralında prezident seçkilərində namizədliyini irəli sürənlərdən biri də deputat Zahid Orucdur. Zahid Oruc bundan əvvəlki prezident seçkilərində də namizədliyini irəli sürmüşdü. Prezident İlham Əliyevdən sonra ikinci pillədə qərarlaşmışdı. 29 yaşla deputat mandatına yiyələnib. 5 çağırlış ard-arda deputat seçilir. Eyni zamanda ehtiyatda olan zabitdir. Hazırda Sosial Tədqiqatlar Mərkəzinin İdarə Heyətinin sədridir. Zahid Oruç həm də Milli Məclisin İnsan Hüquqları Komitəsinin sədri vəzifəsini aparır. Azərbaycan Respublikasının prezidenti yanında Əlf Məsələləri Komissiyasının üzvüdür. O, 1972-ci il fevralın 1-də Gədəbəy rayonunun Əli İsmaylı kəndində doğulur. 1989-cu ildə Azərbaycan Texniki Universitetinə qəbul olunur. Zahid Oruç 1990-cı ildən başlayaraq Azərbaycanda yeniləşən xalq hərəkəti və milli azadlıq mübarizəsinə yaxından qoşulur. O, aktiv tələbə təşkilatlarının rəhbərlərindən biri kimi tanınır. 1992-ci ildə Ana Vətən partiyasının mətbuat idarəetiminin rəhbəri postuna gətirilir. Sonra partiyanın siyasi məsələlər üzrə müavini seçilir. 1994-cü ildə ali təhsilini əla qiymətlərlə başa vurur. 1999-2000-ci illərdə Ana Vətən qəzetinin baş redaktor kimi fəaliyyət göstərir. Zahid Oruç rus, türk və ingilis dillərini bilir. Bir müddət Azərbaycan Milli Elmlər Akademiyası Fizika İnstitutunda elmi işçi kimi çalışır. 2001, 2005 və 2010-cu illərdə 93 saylı Bərdə şəhər seçki dairəsindən deputat seçilir. Milli Məclisin Təhlükəsizlik və Müdafiə Komitəsinin üzvüdür. Azərbaycan-Özbəkistan parlamentləri arası əlaqələr üzrə işçi qrupunun rəhbəridir. 12 avqust 2013-cü ildə müstəqil qaydada öz təşəbbüsü ilə Azərbaycan Respublikası Prezidentinə namizədliyini irəli sürür. Bu səbəbdən Ana Vətən Partiyası mərkəzi nəzarət təftiş komissiyası həmin ilin avqustun 15-də Zahid Orucu partiya sıralarından xarici edir. Zahid Oruc 2020-ci ilin dekabrında Şuşanın Azərbaycanın paytaxtı olması təklifini irəli sürən ilk şəxsdir.